Azərbaycanın energetika naziri Pərviz Şahbazov və Türkiyənin energetika və təbii sərvətlər naziri Fatih Dönməzin həmsədirliyi ilə Azərbaycan-Türkiyə birinci enerji forumu keçirilib. İki gün davam edən forum Azərbaycan ilə Türkiyə arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiya çərçivəsində strateji enerji əməkdaşlığının daha da möhkəmləndirilməsi məqsədi ilə təşkil edilib. Forumdan öncə həmsədirlər arasında iki tərəfli görüş keçirilib. Görüşdə iki ölkə arasında möhkəmlənən sıx münasibətlərdən danışılıb, energetika sahəsində əməkdaşlıq inkişaf perspektivlərindən bəhs edilib. Forumda açılış nitqi ilə çıxış edən energetika naziri Pərviz Şahbazov Azərbaycan-Türkiyə birinci enerji forumunun zirvədə olan Azərbaycan-Türkiyə münasibətlərinin enerji sahəsində də müttəfiqlik səviyyəsinə yüksəldilməsini dəstəkləyən platforma kimi qiymətləndirib. Təhlükəsizliyi, inkişafı və tərəqqini təmin edən Azərbaycan-Türkiyə birliyinin Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və Türkiyə Respublikasının prezidenti cənab Rəcəb Tayyib Ərdoğanın liderliyi ilə regionda yeni geosiyasi reallıqların və inkişaf proseslərinin aparıcı faktoru olduğu bildirilib. Forumda həmçinin Azərbaycan Respublikasının İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəb, Dövlət Neft Şirkətinin Prezidenti Rövnəq Abdullayev, Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Baba Rızayev, Energetika Nazirliyi yanında bərpa olan Enerji Mənbələri Dövlət Agentliyinin direktoru Təbriz Əmmayev, TEPA'nın baş direktoru Meli Han Birgin, Türkiyə Elektrik Ötürmə Şirkətinin baş direktoru Orhan Kaldıran və Türkiyənin Xarici İqtisadi Əlaqələr Şurasının Enerji Şurası rəhbəri Haluk Kalyoncunun çıxışları da dinlənilib. Müvafiq sahələr üzrə əməkdaşlığın inkişaf istiqamətinə görülən işlər, nəzərdə tutulan tədbirlər barədə məlumat verilib və işçi qruplarının forumdan əvvəl keçirilmiş ilk görüşlərinin nəticələri barədə müzakirələr aparılıb. İnam Acıyev, Çingiz Abdullayev, Səs TV.